Faydalı TV kanalından hamınıza salam dostlar, mən İqbal Bağırlı. Bu videoda sizlərə Ramazan ayının 22-ci gününün duasını və iftar duasını təqdim edirəm. Zəhmət olmasa, videonu bəyənməyi, kanala abunə olmağı və şərh yazmağı unutmayın. Ramazan ayının 22-ci gününün duası. Allahım, bu ayda fəzilət qapılarını üzümə aç. Mənə öz bərəkətlərini nazil et. Məni bu ayda sənin razılığına səbəb olacaq işlərə müvəffəq et. Öz cənnətlərinin ən gözəl guşələrində sakin et. Ey ehtiyac içində olanların dualarını müstəcab edən Allah. İftar duası. Allahım, sənin üçün oruz tutdum, verdiyin ruzi ilə iftarımı açıram və sənə təvəkkül edirəm, orucumu qəbul et. Həqiqətən sən duaları eşidən və hər şeyi bilənsən. Ey geniş mərifət sahibi, günahlarımı bağışla. Allah, tutduğumuz orucu, etdiyimiz duaları qəbul etsin inşallah. Amin.